Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mənim üçün Rəhimzadə və verilişimizin bugünkü qonağı Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Gültəkin Hacıbəylidir. Gültəkin xanımla son mitingi müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq üçün kanalımıza abunə olun və bildiriş butonunu basın. Gültəkin xanım, xoş gəlmişsiniz. Təşəkkür edirəm dəvətinizə görə. Çox minnətdaram. Yaxşı olun. 19 oktyabr mitingi ilə bağlı düşüncələriniz, ümumiyyətlə, miting siz istədiyiniz formada alındı mı? Təbii ki, biz istəyərdik ki, dinç miting keçirək. Bizim bütün cəhdlərimiz, dinç, konstitusion, miting keçirmək cəhdlərimiz uğursuzluqla qarşılaşdı. Çünki Azərbaycan hakimiyyəti konstitusiyanı pozaraq, Azərbaycan konstitusiyasının 49-cu maddəsini pozaraq, Avropa Konvensiyasının 11-ci maddəsini pozaraq, mülki və deməli, siyasi hüquqlara dair Beynəlxalq Paktın 21-ci maddəsini pozaraq bizə dinç toplaşmaq imkanı tanımadı və bizim artıq 8 dəfə etdiyimiz müraciətdən sonra, miting müraciətindən sonra biz məcburiyyət qarşısında razılaşdırılmamış aksiya keçirmək qərarına gəldik. Təbii ki, könül istərdi ki, Azərbaycan hakimiyyəti konstitusiyanın tələb etdiyi kimi, Azərbaycanın tərəfi olduğu beynəlxalq müqavilələrin, sənədlərin tələb etdiyi kimi, Azərbaycanın öz üzərinə beynəlxalq təşkilatlar qarşısına götürdüyü öhdəliklərdən deməli, doğan gerçəkləri nəzərə alaraq bizə Bakı şəhərinin hüdudları çərçivəsində normal bir miting keçirmək imkanı verəydi və o zaman yəqin ki, bu qədər zorakılığa ehtiyac qalmazdı. Amma Azərbaycan hakimiyyəti bizim bu haqqımızı əlimizdən aldı və ona görə də biz Milli Şura olaraq Azərbaycan vətəndaşlarını konstitusion hüquqlarımız uğrunda mübarizəyə çağırdıq. Təbii ki, o mitingdə çox böyük zorakılıqlar baş verdi, həddindən ziyadə aşırı güc tətbiq edildi, insanlara qarşı işgəncələr törədildi, o zor tətbiq edilməsinin, işgəncələrin kadrları bütün dünyanı dolaşdı və ölkəmiz üçün, ölkəmiz adına, Azərbaycan hakimiyyəti adına növbəti bir utanc yaşadıq, növbəti bir rüsvayçılıq yaşadıq. Özdə bunu ona görə mən ürək ağrısıyla, xüsusilə böyük ürək ağrısıyla qeyd edirəm ki, axı az bir müddət öncə bizim torpaqlarımızı işğal edən Ermənistanda məxməri inqilabın hansı dinç, sivil bir məcrada cərəyən etdiyini bütün dünya deməli, görmüşdü, bütün dünya buna şahidlik etmişdi və buna görə də məhz işğalçı Ermənistan qısa bir müddətdə dünyanın rəğbətini qazana bildi. Biz isə haqlı ikən haqsız duruma düşürüldük və bugün bütün deməli, əksər nüfuzlu media saytları, media orqanları deməli, Azərbaycan Bakıda, oktyabr ayının 19-unda Bakıda baş verən zorakılığı tirajlayır. Həmin o kadrları, polisin insanları döyməsini, yerlə sürməsini, insanlara həmin aksiya boyu işgəncə verməsini, bütün bu faktlar, görüntülər tirajlanır. Eyni zamanda müxalifət lideri Əli Kərimlinin işgəncəyə məruz qalması, döyülməsi faktı Azərbaycanı bütün dünyada rüsva etdi və bu nəticə itibarilə Azərbaycanın Qarabağ maraqlarına çox böyük zərbə oldu və buna görə də Azərbaycan hökumətinin üzərinə çox böyük bir məsuliyyət düşür. Gültəkin xanım, siz də qeyd etdiniz, kifayət qədər çox güclü şiddət var idi, çox zorakılıq nümayiş olunurdu. Baxmayaraq ki, insanlar çox sivil şəkildə, mədəni şəkildə aksiyaya qoşulmuşdu. Sizcə bu şiddətin səbəbi nədir? Bizim tərəfimizdən bu sözsüz ki, dinç konstitusion bir miting idi və özünüz də gördünüz ki, nümayişçilərdən heç kim kobud davranmadı, polisə qarşı bir zərrə qədər də zorakılıq olmadı. Ancaq bunun qarşılığında polis insanlara qarşı çox zorakıydı. Təsəvvür edin, mən o kadrlara baxıram. Deməli, o yolla gedən, küçə ilə gedən yaşlı, 70 yaşında bir kişini gözləmədiyi halda kişiyə polis arxadan saldırır, hücum edir və onu itəliyib yerə salır. Bu hansı deməli, qaydaya sığır, bu hansı qanuna sığır? Polisin məqsədi
məqsədi, amacı, vəzifə borcu ictimai asayişi təmin etməkdir. O küçədə dinc bir şəkildə orada dolaşan insanları, bəlkə də heç o mitingə keçməyən, gəlməyən, mitingə iştirak etməyən sıravi insanlardır ki, onlar o başqa məqsədlərlə həmin vaxt həmin ərazidə olublar. Onlara qarşı bu qədər kobudluq etmək, qadınları saçlarından tutub yerlə sürmək, yaşlı insanlara əzab əziyyət vermək. Bu rüsvayçı bir haldır və polisin niyə belə davranması sualının cavabını mənə elə gəlir ki, siz Kanal 13 məndən daha yaxşı bilirsiniz. Çünki siz bugün çox yaxşı bir sorğu deməli paylaşmışsınız və orada sualı da çox, bu məsələnin mahiyyətini çox düzgün qoymuşsunuz ki, soruşursunuz ki, bu aksiyalardan sonra insanlarda hakimiyyət qorxu yarada bildi mi? İnsanlar bundan sonra Azərbaycan hakimiyyətinin, polisin daha qəddar olacağını düşünürlərmi? Bundan sonra mübarizədən çəkinəcəklərmi? Və ya bu əksinə insanlarda qorxu yaratmadı, insanlar daha cəsarətlə bu prosesə qoşulacaqlar və mən indi sizlə, deməli, bu studiya gəlməmişdən öncə həmin sorğuya nəzər etdim. Artıq 7500 deməli, şəxs vətəndaş, deməli, Gmail istifadəçisi, yəni bir istifa özdə ünvandan bir nəfər səs verə bilər. Bu sorğuda iştirak etmişdi və iştirak edənlərin 88% açıq bildirirdilər ki, bu zorakılıq insanlar arasında qorxu yaratmadı, əksinə nifrəti və qəzəbi artırdı. Bunun səbəbi, bu zorakılığın səbəbi insanları qorxutmaq idi. İnsanları mübarizədən çəkindirmək idi. Çünki Azərbaycan hakimiyyəti artıq Azərbaycan xalqından qorxmağa başlayıb. Bu, doğrudan da bu qeyri-adi bir hadisədir. Çünki uzun illər ərzində Azərbaycan hakimiyyəti Amerika Birləşmiş Ştatlarından çəkinib, Avropa Birliyindən çəkinib, müəyyən mənada az da olsa Avropa Şurasının o kürü diplomatiyasından ələ alana qədər Avropa Şurasından da çəkinib, ayrı-ayrı ölkələrdən çəkinib, ancaq heç vaxt, heç zaman Təbii ki, Rusiyadan qorxub, mən Rusiyadan çəkinmək belə demirəm, Rusiyadan qorxub, bugün də qorxmaqdadır. Amma heç zaman Azərbaycan hakimiyyəti Azərbaycan xalqını ciddiyə almayıb. Azərbaycan xalqından nəyi ki qorxmayıb, çəkinməyib, ümumiyyətlə ciddiyə almayıb. Azərbaycan xalqının bir faktor olaraq, bir deməli, bir ictimai münasibətlərin, siyasi münasibətlərin bir aktor olaraq, bir institut olaraq nəzərə almayıb. Ümumiyyətlə, görməzdən gəlib ki, belə bir faktor yoxdur. Və ilk dəfə olaraq indi, 19 yanvardan sonra, 2019-cu ilin 19 yanvarından sonra Azərbaycan hakimiyyəti Azərbaycan xalqından qorxmağa başlayıb və bu qorxu çox yüksələn xətlə gedir. Bunun dinamikası çox sürətli bir dinamikadır və biz məhz həmin o qorxunun nəticəsində hakimiyyətin aşırı zərurət olmadığı halda dinc nümayişçilərə qarşı, dinc mitingçilərə qarşı aşırı güc tətbiq etdiyini gördük və heç təsadüfü deyil ki, siz yəqin təbii ki, beynəlxalq medianı izləyirsiniz. Bütün beynəlxalq media başlıqlarında belə gedir ki, Azərbaycan hökuməti dinc nümayişçilərə qarşı saldırdı, dinc nümayişçilərə qarşı zor tətbiq etdi və heç də təsadüfi deyil ki, artıq Avropa Parlamentinin Sosial Demokratlar fraksiyası Azərbaycanda dinc nümayişçilərə qarşı polisin böyük qəddarlıq nümayiş etdirdiyinə görə, böyük zorakılıq tətbiq etdiyinə görə Azərbaycanla danışıqların deməli, Avropa Birliyi ilə Azərbaycan arasında strateji tərəfdaşlıq münasibətlərinə dair danışıqların dayandırılması təşəbbüsü ilə çıxış edib. Yəni, bu Azərbaycan hakimiyyətinin mitingdə tətbiq etdiyi aşırı güc, zorakılıq, müxalifət liderinə verdiyi işgəncə bununla sonuclanır ki, artıq Azərbaycan hakimiyyəti dünyada daha çox dışlanmağa başlayır, daha çox beynəlxalq siyasətin o küncünə, bucağına, periferiyasına atılır, marginallaşır və mənə elə gəlir ki, bunun biz çox ciddi nəticələrini yaxın zamanda görəcəyik. Gültəkin xanım, siz də qeyd etdiniz şiddət barədə. Orada hətta bir məqam oldu ki, polis, yüksək vəzifəli polis məmuru öz polis əməkdaşını bəs vurur onu. Belə bir fikir formalaşıb sosial şəbəkələrdə istərdim, buna da münasibətinizi bildirərdiniz. İnsanlar deyir ki, orada olan o şiddət tətbiq edən polislər azərbaycanlılar deyildi. Bu versiyaya, bu iddialara sizin münasibət? Mən bununla razılaşıram və açığını deyim ki, mən əlimdə fakt olmasa da buna çox böyük bir ehtimal verirəm.
Niyə? Çünki bilirsiniz, biz parislilər də bizim ailələrimizin üzvləridir, bizim doğmalarımızdır. Onlar da Azərbaycan xalqının təmsilçiləridir. Yəni Azərbaycan polisində işləyən insanlar başqa ölkələrdən gəlməyiblər. Və gündəlik ünsiyyət zəminində biz onlarla görüşürük, danışırıq. Sizi inandırım, mən son aylar ərzində bir neçə olub ki, polis bölməsində olmuşam, polis idarəsində olmuşam. Orada o parislər özümə qarşı o qədər belə böyük sayğı görmüşəm. Hətta çəkinmədən bir dəfə bir polis mayoru yaxınlaşdı və dedi ki, mən sizlə fəxr eləyirəm, sizin çıxışlarınızı dinləyirəm, sizin yolunuzu bəyənirəm. Yəni, Azərbaycan polisini mən belə görürəm və mən inana bilmirəm ki, Azərbaycan polisi yaxşı bir nəfər ola bilər, 5 nəfər ola bilər, 10 nəfər ola bilər, amma kütləvi halda bu qədər küt olsun ki, bu qədər ağılsız olsun ki, o polisin rəhbərində təmsil olan insanları belə tanımasın, bir serjant onlara, ona qarşı zorakılıq tətbiq etsin və ya polis bu qədər ağılsız oldumu ki, başa düşmürüm ki, o meydana çıxanlar sizin ananızdır, bacınızdır, o qadınlara qarşı çox, o qədər şiddət qadınlara tətbiq, qarşı bəli. Qadınlara qarşı inanılmaz şiddət tətbiq olundu və mən sizə deyim ki, damarında Azərbaycanlı qanı axan, türk qanı axan heç bir Azərbaycan vətəndaşı onu etməzdi. Mən düşünürəm ki, bu addımı atanlar azərbaycanlılar deyil, xüsusi məqsədlə artıq deyirlər bu barədə, İraqdanmı, Suriyadanmı gətirilmiş, deməli, başqa milli etnik kimliyi olan və Azərbaycan cəmiyyətinə inteqrasiya etməyən, Azərbaycanı sevməyən, sadəcə pul müqabilində insanlara vəhşilik törədən adamlardır. Yəni, mən bu ehtimalı yüksək qiymətləndirəm, xüsusilə də Əli bəyi, o əlahədə çevik alayının, xüsus polis alayının avtobusunda döyən, onu əlini qandallayaraq işgəncə verən adamlarla bağlı mənim çox ciddi tərəddüdlərim var ki, ola bilsin ki, onlar da yəni bizim millətə aidiyyəti olmayan insanlardır. Əks halda adamlar birincisi öz millətinə qarşı, ən az öz millətinin qadınına, qızına qarşı bu qədər sərt davranmazdı və ikincisi Azərbaycanı tanıyan, Azərbaycanı bilən insan anlayır axı Azərbaycanda hansı proseslər gedir və anlayır ki, bu məsələnin, bu prosesin sonu olacaq, bu ən yaxın bir zamanda Azərbaycanı demokratiyaya qovuşacaq. Bu insanların məsuliyyət məsələsi var axı. Bunu düşünən adam bu qədər zorakılığa gedərmi? Kadrlar əlimizdədir, orada zor akıllı olan insanların foto şəkilləri əlimizdədir. Ona görə də mən də düşünürəm ki, ola bilsin ki, orada ən çox qəddarlığı eləyən insanlar arasında Azərbaycan xalqına aidiyyəti olmayan o gəlmə ünsürlər olub. Siz də qeyd etdiniz Əli Kərimli barədə. Əli Kərimliyə və Tofiq Yaqubluya qarşı olunan şiddət nümayişkaranə şəkildə olundu. Soruşmaq istəyərdim. Əli Kərimli öz evinin qarşısında hətta hara lazımdırsa gedərəm ifadəsini işlətdi. Nəyə görə onu evinin qarşısında həbs etmədilər? Gözlədilər, məhz xalqın içinə çıxandan sonra kütləvilik olan bir yerdə həbs etdilər. Sizcə bu, belə deyim, belə bir əmr gəlmişdi, yoxsa təbii olan bir hadisə idi bu? Bilirsiniz, yenə də sizin daha öncə verdiyiniz və mənim artıq cavablandırdığım suala qayıdırıq. Onlar istəsəydilər Əli Kərimlini ondan 3 gün əvvəl evində heç kimin şahidliyi olmadan qandallayıb götürə bilərdilər. İstəsəydilər həmin günü səhər saat 10-da Əli Kərimlini evindən apara bilərdilər. Mitingdən öncə mitingdən də hadisələr olmuşdu bəli. İstəsəydilər mitingdən bir neçə saat öncə, çünki zaten Əli Kərimli mitingdən bir neçə gün öncə açıq şəkildə kütləvi informasiya vasitələrindən xalqa müraciət edirdi və deyirdi ki, mən bu mitingin təşkilatçısıyam və razılaşdırılmamış mitingin təşkilatçılığı bəhanəsi ilə onu hətta 3 gün öncə də apara bilərdilər, aksiyadan 1 saat öncə də götürə bilərdilər ki, bu zaman az insan olsun. Məqsəd Əli Kərimlini mümkün qədər çox insanın içində o cür vəhşiliklə götürmək idi, ona qarşı o zorakılığı tətbiq etməkdir. Yenə də qayıdırıq sizin sualınıza. İnsanların gözünü qorxutmaq ki, baxın, biz hətta bu ölkədə ən toxunulmaz adam, müxalifət partiyasının lideri, yəni bütün ölkələrdə müxalifət partiyasının lideri, xüsusi protokola, dövlət protokoluna daxil olan insan, onlar xarici ölkə təmsilçilərlə görüşürlər, onlar prezident duran cərgədə dayanırlar, yəni rəsmi protokolun üzvü olan adamlardır, ölkənin əsas müxalifət partiyasının lideridir. Və belə bir insanı, baxın, biz bu cür zorakılıqla götürürüksə, bu cür vəhşiliklə onu saxlayırıqsa və bunu bütün ölkəyə nümayişkarcasına göstəririksə, heç kimdən qorxmuruqsa,
Bu ancaq insanların gözünü qorxutmaq üçün idi ki, görün, Əli Kərimli ilə bu cür davranırıqsa, sizinlə necə davranarıq? Sizi öldürərik, sizin başınızı üzərik, heç kimin xəbəri olmaz. Sizi məhv edərik, heç insanların buna xəbəri olmaz. İnsanları qorxuzmaq üçün idi və sonradan onu və Tofiq Yaqublunu, bizim Milli Şuranın çox dəyərli üzvü, bizim dostumuz Tofiq Yaqubluya qarşı da işgəncələr. Bəli, onun qabırğası sındırılıb. Və yeri gəlmişkən, eyni ssenari ilə Əli bəyə qarşı, həmin o çevik polis alayının avtobusunda həyata keçirilən ssenari Tofiq bəyə qarşı Nəsim rayon polis idarəsində həyata keçirilib. Onun da əlini arxadan qandallayıblar, yerə yıxıblar, onu da təpikləyiblər, işgəncə veriblər və həmin o işgəncə altında ondan tələb ediblər ki, siyasi fəaliyyətdən imtina haqqında səhv etməsi ilə bağlı öhdəlik, deməli, fikirlər səzləndirsin, öhdəlik götürsün və bunu lentə almağa cəhd ediblər. Kameraya çəkməyə cəhd ediblər ki, bunu sonradan cəmiyyətə göstərsinlər və desinlər, görürsünüzmü, biz Əli Kərimlini də sındırdıq. Yaxşı, sizin ən mərd, mübariz, deməli, sınmayan, heç bir halda güzəşdə getməyən prinsipial liderləriniz bunlar deyildi, Əli Kərimli və Tofiq Yaqublu. Baxın, biz onları da sındırdıq, biz onları da məhv etdik. Ona görə siz başınızın çarəsini qılın. Yəni, bütün bunlar insanları qorxutmaq üçün idi. Bütün bunlar insanların içində o mütlik, yazıqlıq kompleksi yaratmaq üçün idi ki, Əli Kərimlini də başını dağıdırlarsa, Tofiq Yaqublunun qabırğasını sındırırlarsa, onlara da işgəncə verirlərsə, onları da sındırmağa, mənən sındırmağa sındırırlarsa, onda biz daha nə edə bilərik? Yəni, bu bütün bunların hamısı cəmiyyəti qorxutmaq üçün idi. Bunun da öz səbəbi var. Bunun da öz səbəbi odur ki, hakimiyyət özü dəhşətli dərəcədə qorxur. Hakimiyyət özü dəhşətli dərəcədə qorxmasaydı, bu qədər başını itirməzdi. Çünki bu, o qədər dəhşətli səhvlərdir ki, ölkə müxalifətinin liderlərinə qarşı bu qədər işgəncə bu əks reaksiya da verə bilər axı. Yəni, bunları hesablamaq da lazımdır. Yəni, insanlara qarşı olunan bu şiddət qorxu əvəzinə əks təsir verə bilər. Zaten verdi, sizin sorğunuzda insanların cavabı elədi. Mən həmin günü meydanda olmamışam, çünki Milli Şura mənə başqa işi tapşırmışdı. Mən həmin gün beynəlxalq kommunikasiyaya, mətbuatla ünsiyyətə bunlara görə cavab deydim və mən bu işləri həyata keçirdim. Hakimiyyət də bilirsiz, məhz ona görə həmin gün mənim telefonlarım izlədi. Bəli, toxunacaq o məsələyə. Həmin gün şpiyonajla məşğul oldu, çox belə bir dövlətə yaraşmayan bir davranış sərgilədi və bununla da rüsvay oldu. Amma sizi inandırım, mən o kadrları görəndən sonra, Əli bəyə olan münasibəti görəndən sonra, Tofiq bəyə verilən işgəncələri görəndən sonra, inanın ki, mən özüm də hələ özüm-özümü bağışlamıram ki, mən gərək yox elə, mən o Milli Şuranın işini də ataydım, o başqa işləri də ataydım, mən də gedəydim o meydana. Baxmayaraq ki, orada döyülmək riski çox idi və mən görsəydilər, yəqin ki, mənə qarşı da zorakılıq tətbiq eləyəcəkdilər. Çünki qadınlara qarşı, qızlara qarşı çox zorakı davranmışlar, xüsusilə mənə qarşı daha zorakı ola bilərdilər. Yəni, belə ehtimallar çox yüksəkdir. Yəni, insanların içində əks reaksiya doğurur və hamı fikirləşir ki, kaş yenidən miting olsun və biz bu dəfə gedək o mitingdə özümüz iştirak edək, o mənəvi borcdan çıxaq, mənəvi yükün altından çıxaq, bu tamamilə fərqli reaksiya doğurdu. Və xüsusilə də Azərbaycan hakimiyyətinin bu qədər məsuliyyətsizcəsinə davranması, Əli bəy münasibətdə, Tofiq bəy münasibətdə, mitingdə iştirak edən yüzlərlə, minlərlə Azərbaycan vətəndaşına, qadınına, qocasına, qızına, gəncinə qarşı bu qədər zorakı davranmaq insanlarda nifrət yaradıb və ona görə də artıq Azərbaycan xalqının 90% deyir ki, o sorğudan bəlli olduğu kimi, deyir ki, biz o mitingdə zorakılıqdan nəinki qorxmamışıq, əksinə bizim qəzəbimizi və nifrətimizi artırıb və növbəti mitinglərə daha kütləvi iştirak gözləyirik. Açığı, bizi narahat edirlər, artıq zəng vururlar, tələb edirlər, yazırlar ki, növbəti mitinglərin vaxtı təyin olunmur. Növbəti mitinglərin vaxtı hələ təyin olunmayıb, çünki bizim sabah və ya birisi gün, yəni biz çox çalışırıq ki, Əli bəy də orada iştirak etsin, ola bilsin o sabaha toparlana bilməsin, bir ümid edirik ki, birisi günə toparlanacaq, o müayinələrdən keçir, müalicələrini davam etdirir, müalicə olunur. Biz koordinasiya mərkəzinin növbəti toplantısında bu məsələni müzakirə edəcəyik, konkret miting məsələsini Cəmil müəllimlə birlikdə, təbii ki, Cəmil müəllim də bizlə mütəmadi əlaqədədir və Milli Şuran koordinasiya mərkəzi növbəti mitinglə bağlı qərarını verəcək, amma bəri başdan sizə də bizim dəyərli izləyicilərimizə də deyim ki, bu dəfə artıq növbəti miting anonsu özünü çox gözlətməyəcək. Yəni, əvvəlki kimi yanvar ayının kimsə fikirləşir ki, 19-undan oktyabrın 19-una qədər uzun bir intervalı gözlədik, yenə gözləməli olacaq. Yox, bu qədər uzun müddət gözləməli olmayacaq. Ən tez bir zamanda biz növbəti mitingin vaxtını və yerini elan edəcəyik. Biz çox istəyərdik, yenə biz mitinglə bağlı, deməli, razılaşdırılmış aksiya ilə bağlı Bakı Şəhər İcra Hakimiyyətinə müraciət edəcəyik. Biz çox istəyərdik ki, Azərbaycan hakimiyyəti heç olmasa indi bu qədər səhvlər edəndən sonra, bu boyda yanlışlar edəndən sonra
deməli, razılaşdırılmış aksiya keçirməsi ilə bağlı qərar qəbul etsin və Ağlabatan yerdə, Bakı şəhərin hüdudları çərçivəsində normal bir yerdə, Bakının mərkəzinə yaxın bir yerdə bizə meydan versin miting üçün. Bu olmayacaqsa biz təbii ki, Konstitusiyanın bizə verdiyi haqlardan və azadlıqlardan vaz keçmək niyyətində deyirik və yəqin ki, növbəti belə dinc aksiya cəhdimiz mütləq olacaq. Siz də qeyd etdiniz, Real TV-də gedən məlum səs yazıları. Deyərdim ki, beynəlxalq skandala yol açacaq bir hərəkət idi Real TV tərəfindən. Amma deyərdim ki, Real TV-yə də bu materialı verənlər tərəfindən daha doğrusu. Orada Denis Daniilidis-lə sizin söhbətiniz xüsusi önəm daşıyırdı. Çünki o, hər hansı bir telefon yazısı deyildi. O, hər hansı bir qurğu ilə həyata keçirilən bir yazı idi. Və xüsusi əməliyyat idi. Bəli. Və bunun, belə deyim, ictimailəşdirilməsinin sizcə səbəbi və kimlərə yararlı idi bu? Bilirsiniz, başlarını o səviyyədə itiriblər ki, addımı atırlar və o addımın bir, belə deyək də, bir mərhələ sonunda nələr, sonrasında nələr baş verəcəyini, bir adım sonra da nələr olacağını düşünmürlər. Çünki, bilirsiniz, ən savadsız insan da anlayır ki, söhbət diplomatlardan gedirsə, bu beynəlxalq skandal üçün bir səbəbdir. Özdə dinləndirən axı, necə deyim, Tacikistan diplomatı deyildi, Belarus diplomatı deyildi ki, deyəsən ki, Lukaşenkaya sonra bir telefon zəngi ediləcək və deyəcəklər ki, qardaş üstündən keç, o da deyəcək, vaxtı ilə Azərbaycan mənə 300 milyon pul borc verib, ona görə gəlin bunu üstündən keçək. Dinləndirən dünyanı idarə edən super güclərin diplomatları idi, səlahiyyətli nümayəndələri idi. Amerika Birləşmiş Ştatlarının səfirliyinin əməkdaşı və Avropa Birliyinin Azərbaycandakı missiyasının rəhbərinin müavini. Bu səviyyədə insanları dinləyib yazmaq, özdə siz qeyd etdiyiniz kimi, restoranda danışıq yazılmışdı. Özdə bilirsinizmi, bu hansı restoranda? Avropa Birliyinin ofisinə, o Landberg ofisinə bitişik, deməli, orada bir neçə restoran var ki, orada çalışan bütün diplomatlar özlərinin işgüzar naharlarını, görüşlərini məhz ora təyin edirlər. Demək, belə çıxır ki, o restoranda istənilən diplomatın, istənilən söhbəti, istənilən müzakirədirsə dinlənilir və yazılır. Yəni, bu dəhşətli bir ifşadır, bu dəhşətli bir cinayətdir və Azərbaycan hakimiyyəti bunu etiraf eləyəndən sonra bir məna olaraq bu həm də onun etirafıdır ki, Azərbaycanda dinlənilməyən, səsi yazılmayan diplomat yoxdur. Bütün beynəlxalq deməli, təşkilatların və xarici ölkələrin diplomatları Azərbaycanda deməli, daimi əsasda dinlənilir və deməli, onlara üzərində müşahidə aparılır. Yəni, bu hadisə onu ortaya qoydu. Nə deyim, valla, ağılsızlıq, heç bir həddə sığmayan, heç bir məntiqə sığmayan ağılsızlıqdır və açığını deyim ki, burada əsas hədəf mən idi, Milli Şura idi, yəni bizi ifşa eləyirdilər ki, biz görürsünüzmü, xarici diplomatlarla hansısa əlaqəyə girmişik, biz şpiyonajla məşğuluq, ölkəmizin sirlərini satırıq Amerika Birləşmiş Ştatlarının Avropa Birliyinə. Bu sir də ondan ibarət idi ki, Əli Kərimlini həbs etdilər, Tofiq Yaqublu və Vahid Məhərəmli ondan bir yerdə saxlanıldı. Yaxşı, Əli Kərimlinin həbsi, digər dostlarımızın saxlanılmasını Azərbaycanda 10 milyon insan görmədi mi? Hamının gözü qarşısında baş vermədi mi? Burada hansı sir var? Burada hansı qiymətli məlumat var ki, mən o məlumatı Amerika səfirinin əməkdaşına deməsəydim, o həmin məlumatı əldə edə bilməyəcəkdi və ikincisi də ki, bu Azərbaycan hansısa bir gizli deməli, təhlükəsizlik maraqlarına bağlı məlumat deyil ki, bu Milli Şuranın müxalifəti biz özümüzlə bağlı məlumat vermişik ki, bizim və deməli götürüblər, məsələn Əli Kərimliyə qarşı işgəncə ehtimalları var. Yəni, bununla hətta o danışıqların məzmununa belə nəzər salmayıblar ki, yaxşı, siz uzun müddət hakimiyyət istəyirsiniz, trollar vasitəsilə cəmiyyətin alt şuruna yerdəsiniz ki, mən keçmişdə parlamentin üzvü olmuşam, hakimiyyətin gizli agentiyə müxalifətin içində, Milli Şura sistem müxalifətidir. Axı, sizin ötürdüyünüz o ortaya çıxartdığınız, gün işığına çıxartdığınız o faktlardan görünür ki, mən səmimi bir müxalifətçiyəm və Milli Şura da səmimi müxalifət mövqeyinə mübarizə aparır. Yəni, bütün addımları özlərini ifşaya, özlərini deməli, pis bir durumda xalqın qarşısına və beynəlxalq ictimaiyyətin qarşısına çıxarmağa yönəlib və mən bunu ancaq o, belə deyək də, qorxudan başını itirməyən əlaməti kimi, o agoniya vəziyyətinin əlaməti kimi görürəm ki, onlar bir addım sonranı düşürmək qabiliyyətini artıq itiriblər ki, bunun fəsadları olacaq. Hadisədən sonra həmin diplomatlarla əlaqəyə keçdiniz, bu fikirlərini öyrəndiniz. Ümumiyyətlə, çoxları düşünür ki, növbəti sanksiyaların
gəlməsi gözlənilir. Mən onlarla danışmamışam. Mən sadəcə onlarla yazışdım və bildirdim ki, yəni ilk anonsu mən artıq mənə anonsla bağlı həmin xəbərin məlumat veriləndə mən onlara deməli bunu göndərdim, bildirdim ki, belə bir reallıq var. Deməli sonradan da yalnız mən onlarla danışmamışam, görüşməmişəm. Sadəcə mənə onu bildirdilər ki, bu məsələyə reaksiya olacaq. Vəssalam. Yəni, mənə verilən cavab budur. Mən də açıq onların üzərinə çox getmək istəmirəm. Çünki bilirsiniz, o diplomatlar burada yəqin ki, çox şey həll etmirlər. Bu məsələ o qədər ciddi məsələdir ki, bu Amerikanın dövlət maraqlarına təhdiddir və Avropa Birliyinin maraqlarına, Avropa Birliyinin üzv olan ölkələrin maraqlarına bir təhdiddir və yəqin ki, o təhdidə cavabı da yəqin ki, Azərbaycandakı akreditasiya olunmuş diplomatlar yox, Vaşinqton və Brüssel verməlidir. Və mən düşünürəm ki, bu cavabın gec olması əslində daha yaxşıdır, çünki yəqin ki, düşünürlər, yəqin ki, hansı variantlar üzərində təhlillər aparırlar və yəqin ki, yekun nəticə olacaq, çünki heç bir ölkə, heç bir beynəlxalq təşkilat, elə Avropa Birliyi deyəndə o da ölkələr birliyidir də, Fransadır, Almaniyadır, deməli, hələlik Böyük Britaniyadır, Böyük Britaniyada çıxa bilmir oradan. Deməli, bu ölkələrin deməli, diplomatik immunitetlərinə qarşı bir təhdid idi, bir qəsd idi və mənə elə gəlir ki, onlar özlərinin mənafiələrini, özlərinin maraqlarını və immunitetlərini qorumaq gücündədirlər və bu mütləq olacaq. Ona görə mən özümlə bağlı addımlar atıram, yəni qarşı tərəfin hansı addımlar atacağı onun öz üzərindədir, məsuliyyətidir. Mən təbii ki, bu məsələ ilə bağlı deməli, hüquq mühafizə orqanlarına, məhkəməyə müraciət eləyəcəm və sona qədər Avropa Məhkəməsinə qədər bu işi götürmək niyyətindəyəm və bu işin arxasında duran hər bir kəsin cəzalandırılmasına nail olacağım. Bilmirəm, bu tez olacaq, gec olacaq, amma nə vaxtsa mütləq bunun arxasında olan insanlar cəzalanacaqlar. Yeri gəlmişkən artıq Əli Həsənov bununla bağlı, deməli, dünən mənə verilən, dostlarım mənə verdiyi məlumata görə deməli, dövlət televiziyasında çıxış edib və bildirib ki, bu bir səhv idi, bu bir yanlış idi və bunu həmin o real televiziyasının deməli, adını da çəkmək istəmədiyim, ona layiq olmayan o akademik Cəlal Əliyevin dostu olan şəxsin üzərinə atıb. Həmin şəxs də deməli, media orqanlarına məlumatlar ötürüb ki, bu mənlik bir iş olmayıb, mən Əli Həsənovun tapşırığı ilə bunu həll etmişəm. Yəni, özlərinin işidir, öz aralarında bunu aydınlaşdırsınlar, ancaq bizi maraqlandıran odur ki, biz hüquqi yolla, məhkəmə yolu ilə, hüquq mühafizə orqanlarına müraciət yolu ilə bu cinayətin üstünün açılmasına, ifşa olunmasına, bu cinayətdə iştirak edən hər kəsin məsuliyyətə cəlb olmasına nail olacaq. Yolumuz uzaq olsa belə, Avropa məhkəməsindən keçməli olsa belə, biz sona qədər bu niyyətimizdə israrlıyıq. Təşəkkür edirəm, vaxt ayırdınız bizə. Mən təşəkkür edirəm dəvətinizə görə. Çox sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Gültəkin Hacıbəli idi. Sağ olun, salamat qalın.